Öz torpağında vuruşmayan erməni ordusunun itkiləri onsuz da Qarabağda iğne üstündə oturan əhalidə təşviş yaradıb. Məxsusi olaraq mülki əhalini hərbi hissələrə yaxın yerləşdirən qondarma rejim vətəndaşları siper əvəzi istifadə etsə də, Azərbaycan ordusunun sərrast atışları nəticəsində hərbi obyektlər vurulur, düşmənin xeyli canlı qüvvəsi məhv edilib. Madagiz'deki Ermənistan əskərləri döyüşə girməkdən imtina edir və qaçırlar. İçank beləsməngən kınatsan gişirir. Şama yedəki qoğmerinir. Miamit mer spaner itmekə barcır qorats u mer qumartaki qoxum mez barcır qam qumpun. Aparılan iki günlük döyüşə tab gətirməyən Ermənistan ordusunda dərman və tibbi ləvazimatlar, eləcə də ərzaq qıtlığı yaşanır. Dərman və tibbi ləvazimat çatışmazlığı düşmənin döyüşlərdə verdiyi çoxsaylı itkilərlə əlaqədardır. Dirisinə sahib çıxa bilmədiyi kimi ölüsü də ortalıqda qalan ermənilərin yaralılarına da tibb müəssisələrində yer tapılmır. Dağlıq Qarabağda münaqişənin daha da kəskinləşməsinə görə xəstəxanalarda ağır xəstələrin qəbulu dayandırılıb. Danışıqlar masasını Qarabağdakı ziyafət masası ilə dəyişən Paşinyanın içdiyi şərab indi qanıyı verir. Siravi ermənilər də anlayır ki, işğal olunmuş torpaqlarda qonaqlıq müddəti başa çatır. Başıboş idarəçilik hələ çox erməni papağını boş qoyacaq. İndiki halda ermənilər küçədən tapdıqları başnazirin əmirlərini yerinə yetirir. Qaragin Nijdə ideologiyasının genetik və idiopatik daşıyıcısı olan Paşinyan, ordu və müharibə miqyasında anlayışları başa düşə bilməz. Qarabağ bizim mülkümüzdür. Mülk uğrunda canını verən hər bir mülkü vətəndaş başa düşür ki, o, vətənin daşı kimi yerində ağırdı. Ermənistan uşaq ölümlərinə heç bir izah verə bilməz. Bu Xocalıda baş verənlərin davamıdır. Amma Ermənistanın qarşısındakı 30 il əvvəlin Azərbaycanı deyil. Bu Azərbaycanın sonunda onun Ali Baş Komandanının qoyduğu nida işarəsi var. Bu nida işarəsi Ermənistana düşünün təklifini vermişdi. İndi isə bu durğu işarəsinin mahiyyəti həyəcanla əvəzlənib. Qələbə nidamızın işarəsini gözləyin.